öz adını Rus və dünya ədəbiyyatında qızıl hərflərlə yazdırmış Dostoyevski Sibir sürgünü zamanı bir çox hadisələrlə üzləşmiş, ən qatı cinayətkarlarla təmasda olmuş və bu sürgün onun həyatında çox dərin bir təsir buraxmışdır. Məhz bu təsir nəticəsində Dostoyevski Ölü evindən qeydlər adlı yarı avtoqrafik kitabını 10 il ərzində fasilələrlə yazıb oxucularına təqdim etmişdir. Bu kitabda çox təsirli, çox düşündürücü məqamlar var. Bu məqamlardan biri Dostoyevskinin məhz öz başına gələn, özü şahidi olduğu və bundan təsirləndiyi bir səhnədir. O belə baş verir. Səhər-səhər birinci günü dustaqlar öz kamerasından çıxır və dəhlizdə oturmuş bir itə hərə bir təpik vurur və keçib gedir. Bu təpiklərdən sanki it xoşallanır və razıymış kimi belə davranış nümayiş etdirir. Bu Dostoyevskiyə çox pis təsir edir və öz kamerasından çıxıb itə yaxınlaşır. Yanında oturub başını sığallamağa cəhd edəndə it qəribə bir davranış göstərir. Kənara sıçrayır, Dostoyevski dişlərini qıcıyır və hürməyə başlayır. İtin bu hürməsinə dustaqlar hər biri geriyə çevrilir, baxır və gülür. Və Dostoyevski bu səhnəni öz kitabında bu şəkildə ifadə edir və bu həqiqətən düşündürücüdür. Deyir ki, zorakılıq görən bir varlıq bəzən yaxşılığı təhlükə kimi görər və ardınca belə davam edər. Həyatında heç sevgi görməyən birini sevərsəniz, o sizi buna peşman edər və problemləri məhz sizsiniz kimi davranar. Çünki onun öyrəşdiyi şey dəyərsizlik, alçalmaq, təhqir olunmaq, aşağılanmaqdır. Dostoyevski bir yazıcı olsa da, onun əsərləri bütün psixoloqların istinad elədiyi bir mənbəyə çevrilmiş. O demək olar ki, insan dünyasını ən gözəl şəkildə tərənnüm eləyən bir yazıcıydı. Dostoyevskinin Ölü evindən qeydlər kitabında bu səhnə bir növ sanki mənim bugünkü vəziyyətimi tərənnüm edir. Bugün mənim gördüyüm iş, sosial şəbəkələrdə paylaşımım, insanlara demək istədiyim və qarşılığında aldığım söyüşlər. Tam sanki o mənim bugünkü günümü qeydə almışdı. Mən insanlara sizin ağlınız var, siz üstünsüz, siz başınızı dik tutmalısınız, siz düşünün, sizdə böyük bir qüdrət var, siz daha ucasız, daha yüksəksiniz, siz dahisiz, siz insansınız, siz dəyərlisiniz. Demək istəyirəm, insan deyir ki, yox, mən kiçiyəm, mən cılızam, məndən böyüsü var, daha böyüsü var, daha böyüsü var. Mən deyirəm ki, mən də səni kimi yaşayırdım. Ayıldım, indi başqa bir dünyanı görürəm və ürəyim ağrıyır. İstəmirəm insanı, sizi, millətimi, xalqımı o cür görmək istəmirəm. Ayıl və həqiqəti gör. İnsan deyir ki, yox, mən yoxam, mən itayətə, ibadətə yaranmışam, mən aşağılanmağa layiqəm, mən kiçilməyə layiqəm, mən buna layiqəm və məni təhqir eləyir, söyür, alçaldır ki, sən axı niyə mənə insan deyirsən, niyə sən məni uca görürsən, niyə sən məni yüksəkdə görürsən, niyə sən məni şərəfli sayırsan, niyə sən məni ağıllı sayırsan, niyə sən məni mənim hülyalarımdan və miflərimdən daha üstün görürsən, mən alçaq olmaq istəyirəm, mən aşağıyam, mən daha çox ibadət eləmək istəyirəm, daha çox itaət eləmək istəyirəm, mən sürünmək istəyirəm, mən yalvarmaq istəyirəm, mən istəmək istəyirəm. Mən qadir olmaq istəmirəm. Mən özüm bacararamı qəbul eləmirəm, istəmirəm. Yox. Və buna görə məni təhqir edir, söyür. Tam bu əsər, bax, məhz bu səhnə mənim bu gülümü tərənnüm